Salam əziz izləyicilər, bu gün sizlərə İsmayıllı rayonunun Cülyan kəndində yerləşən bir evimizi tanıdırıq. Evin geniş, yaşıllıq bir həyəti var. Evin qarşısında maşın saxlamaq üçün bir yer. İsmayıllı rayonunda təbiətə yaxın ərazidə yerləşir. Həyətdə gördüyünüz kimi yerlənəcək. Uşaqların əyləncəsi üçün belə bir kaçeli. Burada basketbol oynamaq üçün belə bir səbət. Həm evdə, həm həyətdə sanitar qovşağı var. Bu həyətdəki sanitar qovşağıdır. Həyətdə həmçinin samovar, manqal, şiş də var. Burada belə bir bisetka. İndi isə evin içərisini göstərəcəm sizə. Əvvəlcə sanitar qovşaq. Evin isti, soyuq suyu, qazı, işığı daimidir. Evdə paltar yuyan, xaladenlik, televizor, hər cür avadanlıq var. Bura evin zalıdır. Gördüyünüz kimi geniş, böyük bir zal. Burada bir otaq görürsünüz. Burada ikinci otaq. Bura isə evin üçüncü otağı. İndi də mətbəxi göstərəcəm. Bura evin mətbəxidir. Hər cür qab-qacaq, isti, soyuq su, qaz və işıqla təmin olunub. Evin sifarişi üçün bizimlə əlaqə saxlamağınız kifayətdir.